Efekistentim, xanım xatın analarım üçün, gözəl üzü nurlu əziz analarım üçün, bax belə bir gözəl libaslar gəlib pozuma. Baxın nə dərəcə zəngin görüntüdə olan belə bir proş və applikasiyalardan hazırlanmış. Şifonla kitqadı xanımlar, baxın qaroxla belə bir proş və applikasiyanın ahəngi. Üzərində olan qaşlar işçilik möhtəşəmdir. Nakitqanı giyinərək siz bu dəstimizi ziyafətə çevirirsiniz. Nakitqasız isə bütün yayı bağda qonaq qarşılamağa belə bir gözəl ştafil pambıq libasımız olacaq. Üstünə də taxaraq siz bununla istənilən bir məkana rahatçılıqla seçim edib gedə bilərsiniz. Ölçülər 44 ölçüdən 50-52 ölçüyə qədərdir. Möhtəşəm kompozisiyadır. Və ən sevimli libasımız yenə də xanım xatın analarımız kolleksiyasından olan bu sevilən libasımızı da gözləyənlərə buradan səslənim ki, ölçülər gəldi yenə. Materialı pambıq ştafil çox gözəl. Ölçülər isə 44 ölçüdən 50-52 ölçülərə qədərdir. Libasımızı bir çox xanımlarımız gözləyirdi. Görməyən xanımlar üçün yenidən təqdim edim ki, baxın, proş və applikasiyalarla belə bir gözəl libas podiumdan seçim edib əldə edə bilərsiniz. Yeniliklərimiz çoxdur, bizimlə qalın, bizi izləyin. Bir daha hər birinizi salamlayıram. Yenə də xanım xatın üzü nurlu gözəl analarımız üçün orta yaş qrupa, toylara geyinməyə, oğul toyu, qız toyu, nəvə toyu üçün belə bir gözəl libaslarımız gəlib. Material ipək üstündə atlasdan belə bir gözəl işçilikdir. Modeli ümumilikdə kostyum formasındadır. Giyinilən zaman dəstə bənzəyir və qollarda olan belə bir gözəl işçiliyi sizin üçün təqdim etmək istəyirəm. Xırda mirvari qaşlarla, eyni mirvari qaşlar ətəyin plise ilə, gördüyünüz kimi plise ilə ipək atlasın arasında birləşmədə istifadə olunub. Çox zövqlü, belə bir kübar aristokrat formada hazırlanmış bir libasdır. Ölçülər 44 ölçüdən 50 ölçüyə qədərdir. Növbəti modelimizi sizə təqdim edirəm. Yenə də bax, belə bir gözəl libasla qarşınızdayam. Dəst formasında, kostyum şəklində olan gözəl bir libasımız yeni kolleksiyamızdır. Baxın, üzərində olan düymələr, işçilik, qaşlar, yaxa forması və abrazın üçbucaq forma bir tərəfi qaşlarla, digər tərəfi rəngin üzərində qaşlarla, qol kənarları, qol fanar. Ümumiyyətlə, işçilikli bir modellər sizin üçün təqdim edirəm. Belə bir zövqlü və ələməyi göz nuru modellər sizə təqdim edirəm. Ətəyi də baxın, kloşka deformadadır. Giyinilən zaman sanki bir kostyum, yubka kofta giyilmiş görüntü olur. Ölçüləri qeyd edim sizlər üçün. 44 ölçüdən 52 ölçüyə qədərdir. Material çox incə, zərif, belə bir ipək tərkibli şifon materialdır. Hər birinizi dəvət edirik. Hər yaş, özəlliklə də böyük ölçülü orta yaş kübar xanımlarımızın sevimli butikinə buyurun gəlin.